Azərbaycan Respublikasının Daxili İşlər Naziri General-polkovnik Vəliyət Əvazov mayın 17-si və 18-ində Salyan rayon polis şöbəsində növbəti vətəndaş qəbulu keçirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Nazir əvvəlcə Salyan şəhərindəki Heydər Əliyevin abidəsini ziyarət edərək əziz xatirəsini ehtiramla yad edib. Sonra rayon polis şöbəsi inzibati binasında Hacıqabul, Kürdəmir, Salyan, Şirvan şəhər və rayonlarından qəbula gələn 153 vətəndaşın müraciətini dinləyən nazir onların problemlərinin həlli üçün nazirliyin aidiyatı baş idarə və idarə rəislərinə tapşırıq verib. Müraciətlərin əksəriyyəti yerindəcə öz həllini tapıb. Səfər çərçivəsində general polkovnik Eyvazov bölgə üzrə polis orqanlarında siravi və kiçik rəisiyyətə xidmətə qəbulla bağlı sıra baxışı keçirib. Sıra baxışında ətraf rayonlarda yaşayan polis orqanlarında xidmət etmək arzusunda olan gənclər iştirak edib. 19-cu Vətən müharibəsi iştirakçısı olmaqla xidmətə qəbulun şərtlərinin uyğun gələn 72 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb.